Əvvəla hər birinizi salamlayıram. İlk mövzumuzun izahına başlamamışdan qabaq istəyirəm sizə dərslərim və özüm haqqında biraz məlumat verim. Mən Səma. İzləyəcəyiniz videolarda ingilis dilinə aid olan bütün qaydalar, onların izahları olacaq. Uşaqlar, mövzular maksimum dərəcədə sadə dillə yazılıb, yəni bu hər kəsin anlaya biləcəyi şəkildə yazılıb və sadəcə qaydalar yox, həm də bu mövzuda edilən ən çox səhvlərdən də danışacağıq. Bilirsiniz ki, bütün mövzuları öyrənməyin, ümumiyyətlə istənilən fənni öyrənməyin ən asan yolu onu sxemləşdirərək, qruplaşdıraraq, əlaqələndirərək öyrənməkdir və mən bütün dərsləri sizə bu şəkildə izah edəcəm. Çünki əgər biz hər şeyi əzbərliyəsi olsaq, onda bir yerdən sonra bizim beynimiz donacaq. Ona görə də mövzunu əyləncəli şəkildə yadda saxlamaq lazım olduğunu düşünürəm. Təbii ki, elə mövzular olacaq ki, o mövzular sırf əzbər istəyən mövzulardır. Yəni siz o mövzunun testlə həll eləyə bilmək üçün mütləq o mövzuda deyilən hər bir şeyi əzbərləməlisiniz. Ümumiyyətlə, mənim sizə tövsiyəm odur ki, uşaqlar, mənim dərslərimə əvvəldən axıra qədər çox diqqətlə qulaq asın. Əgər siz mənim mövzularıma diqqətlə qulaq assanız, deyilən hər bir şeyi anlaya-anlaya, sindirə-sindirə dinləsəniz, yadınızda saxlasanız, onda siz bu mövzunun testlərini mütləq çox yaxşı bir şəkildə işləyəcəksiniz. Yəni, testlərdə salına biləcək, sizdən soruşulacaq bütün sualların cavabı bu videolarda var. Və ən əsası çox sadə dilləndir. Çünki mən bu mövzuları hazırlayanda məndən məktəbdə olan uşaqlar çox xahiş eləmişdilər ki, yəni bizim ingilis dilindən bazamız çox azdır, qaydalarla tanışlığımız demək olar ki, yoxdur, ona görə xahiş edirik, bizi də nəzərə alın. Yəni, mən həm şagirdləri, həm universitetə hazırlaşan abituriyentləri və magistrları nəzərə alaraq bu videoları hazırlamışam və bilirəm ki, yəni, hansı mövzu və hansı fən olur olsun, ən çətin mövzunu belə əlaqələndirərək yadda saxlamamız bizim çox işimizə gəlir. Yəni, çox uzun müddətli yadda qalır və mən həqiqətən inanıram ki, siz bu mövzuları mənim dilimlə qulaq asandan sonra onların əslində nə qədər asan olduğunu fərqinə varacaqsınız. Çünki bəziləri, məsələn, kitabdan oxumağa səbri çatmır, bəziləri oxuduğunu yəni, çox yaxşı anlaya bilmir, bir izahla onu yaxşı yadda saxlaya bilir. Ona görə də onlar üçün bu video möhtəşəm bir şansdır. Bu videolar və bu izahlar möhtəşəm bir şansdır. Və ən əsası da siz yola heç bir zaman sərf eləməmiş olursunuz. Yəni, buradan da qazanırsınız. Artıq siz zamanınızı sadəcə mövzuya və testlərə sərf edirsiniz. Yəni, gəlib getmək kimi zaman aparıcı şeylər, mənfilər həyatınızda olmur. Hər birinizə bol şans arzuluyuram və mövzularıma diqqətlə qulaq asmağınızı sizdən xahiş edirəm. Xüsusilə mən hər bir mövzuda qeydlər yazmışam. Bu qeydlər testlər ediləndə nələr gözdən qaçır, bizim əsas yaralı yerimiz belə deyim, nələrdir, onların hər birini qeyd eləmişəm və bu bütün mövzularda var. Hər bir qaydanın mütləq nümunələr üzərində qeyd eləmişəm, onlara da yaxşı-yaxşı qulaq asın. Və həqiqətən də mövzuları o qədər sadə bir şəkildə yazmışam və o qədər də sadə bir şəkildə izahını edəcəm ki, ola bilməz ki, siz bu videolara qulaq asandan sonra onun testini eləyə bilməyəsiniz və yaxud da ki, hansısa bir qaranlıq nöqtəniz qalsın. İndi başlayaq uşaqlar ilk mövzumuza. İlk mövzumuz isim, yəni the noun-dur. İsimlər quruluşca 3 cür olurlar. Sadə isimlər, düzəltmə isimlər və mürəkkəb isimlər. Uşaqlar, sadə isimlər, yəni simple nouns, yalnız kökdən ibarət olur. Məsələn, home, ev, girl, qız. Gördüyünüz kimi, bu isimlər sadəcə bir kökdən ibarətdir. Heç bir şəkilçisi yoxdur. Düzəltmə isimlər, yəni derivative nouns, suffix və prefixlərlə düzəlir. Nədir suffix və prefixlər? Uşaqlar, suffixlər sözün sonuna, prefixlər isə sözün əvvəlinə əlavə olunan şəkilçilərdir. Siz burada gördüyünüz kimi əvvəlcə suffixləri və mötərizədə onlara aid olan nümunələri görəcəksiniz uşaqlar. Həmçinin də prefixləri və mötərizədə prefixlərə aid olan nümunələri görəcəksiniz. Məsələn, leader gördüyünüz kimi sözün sonunda suffiximiz var. Daha doğrusu suffiximiz var, yəni sözün sonuna əlavə edilən şəkilçimiz var. Brotherhood şəkilçimizi görürsünüz. Happiness sözün sonunda şəkilçimizi görürsünüz. Information şəkilçimiz. Heroism
şəkilçimiz, development şəkilçimiz, strange şəkilçimiz, reality şəkilçimiz, kingdom, friendship. Uşaqlar, bu söz həm carriage kimi, həm də carriage kimi tələffüz edilir və gördüyünüz kimi age şəkilçisi ilə düzəlir. Actress, bu bizim şəkilçimiz, student, sözün sonuna əlavə edilən şəkilçi, approval və pleasure, bu da şəkilçimiz. İndi keçək prefixlərə və onların vasitəsilə düzələn sözlərə aid olan nümunələrə. Məsələn, disadvantage, gördüyünüz kimi sözün önünə əlavə edilən dis şəkilçisi və yaxud unemployment, bu bizim prefiksimiz. Cooperation, bu bizim prefiksimiz. Misconduct, bu bizim prefiksimiz. Və independence, bu da bizim prefiksimiz. Mürəkkəb isimlərsə, yəni compound nouns, iki və daha artıq sözün birləşməsindən yaranır. Uşaqlar, mürəkkəb isimlər həm bitişik yazıla bilər, həm treylə yazıla bilər, həm də ayrı yazıla bilər. Məsələn, bitişik yazılan nümunə olaraq toothbrush, diş fırçası deməkdir və gördüyünüz kimi uşaqlar bitişik yazılır. Daughter-in-law, gördüyünüz kimi treylə yazılıb, gəlin deməkdir və mürəkkəb sözdür. Və ice cream, hər birimizə məlumdur, gördüyünüz kimi ayrı yazılan mürəkkəb isimdir. İsimlər mənasına görə ümumi, yəni common nouns və xüsusi, yəni proper nouns-a ayrılır. Xüsusi isimlər müəyyən şəxslərə, heyvanlara, ərazilərə, abidələrə verilən adları bildirir. Hər zaman böyük hərflərlə yazılır. İngilis dilində həftənin günləri və ayların adları da xüsusi isim hesab olunur. Yəni, uşaqlar, bizim dildən fərqli olaraq ingilis dilində həftənin günləri də, ayların adları da xüsusi isim kimi gedir və xüsusi ismin xüsusiyyətlərinə malik olur. Xüsusi ismin xüsusiyyətləri nələrdir? Uşaqlar, xüsusi isimlər cəmlənmirlər. Məsələn, öz adınızı düşünün. Təbii ki, cəmlənməyəcək. Ən qeyri-müəyyənlik artiklı ilə işlənmirlər. Uşaqlar, ən qeyri-müəyyənlik artiklını sadəcə sayılan tək isimlərin, məsələn, oğlan, qız, maşın, çanta, sayılan tək isimdir hər biri. Onların qarşısında görəcəksiniz. Heç bir xüsusi ismin qarşısında ən artiklı gələ bilməz. Müəyyən və ya qeyri-müəyyən miqdar sayılarıyla təyin edilmir. Yəni, uşaqlar, siz, məsələn, yenə deyirəm, öz adınızın qarşısında bir miqdar sayı görə bilməzsiniz. Diqqət! Həftənin günləri zaman zərfi olarsa cəmlənə bilər. Bu nə deməkdir? Yəni, uşaqlar, məsələn, tutaq ki, biz hər 5-ci günü parka gedirik. Bax, burada o 5-ci günü ki yoxdur. Gördüyünüz kimi, həftənin günüdür və zaman zərfi olub. Onda uşaqlar o cəmlənə bilər, yəni sonunda şəkilçi ola bilər. Məsələn, we go to the library on Mondays. Gördüyünüz kimi, uşaqlar, burada Mondays, yəni həftənin günüdür, zaman zərfidir və sonunda cəmli şəkilçisi var. Əgər insanın soyadı bir ailəni təmsil edirsə uşaqlar, onda cəmlənə bilər və bu zaman qarşısında Z müəyyənliyi artiklı işlənir. Məsələn, Z Aliyevs. Gördünüz ki, uşaqlar, bu bir soyaddır, Aliyev soyadıdır və bir ailəni təmsil elədiyi üçün, yəni Aliyev soyadına malik olan ailə fərdlərinin hər birini təmsil elədiyi üçün qarşısında Z müəyyənlik artiklı var və uşaqlar, baxın, bunun sonunda S cəmli şəkilçisi var. Yəni, soyad əgər ailəni təmsil edirsə, mütləq qarşısında Z olmalıdır və mütləq sonunda S şəkilçisi olmalıdır. Tutaq ki, bir məclisə deyirsiniz ki, Əliyevlər gəldi və yaxud Əliyevlərin evi. Bax, bu şəkildə, yəni bir ailəni təmsil etmək bu deməkdir. Ümumi isimlər sayıla bilən və sayılmayan olurlar. Yəni, sayıla bilən countable nouns və sayılmayan uncountable nouns olur. Sayılan və sayılmayan isimlərin də uşaqlar bir-birinə zidd xüsusiyyətləri var. Sayılan isimlər
tək və cəm formada ola bilirlər. Məsələn, a girl. Baxın uşaqlar, burada bir qızdan söhbət gedir. Yəni, bir dənə qızdan söhbət gedir və qarşısında a artıqlı var. Bunun zaten qarşısında a artıqlının olması da elə bir qızdan söhbət getdiyini göstərir. Girls isə uşaqlar, gördüyünüz kimi sonunda s cəmli şəkildisi var, cəm formasıdır. Yəni, sayılan isimlər həm tək formada ola bilir, həm də cəm formada ola bilir. Təkdə olarsa, qarşısında mütləq an artıqlı gəlməlidir. Uşaqlar, bu qayda əslində çox sadə səslənir və isim mövzusundakı ən sadə qaydalardan biridir, doğrudur mu? Amma niyəsə başqa mövzularda olanda, qəliz mövzularda olanda bu yerdə çaşırlar. Yəni, məsələn, tutaq ki, deyirəm, siz əvəzlik mövzusuna aid olan bir test işləyirsiniz. Onun özünün, yəni əvəzliyə aid olan qaydanı düz yazırsınız, amma baxırsınız ki, test səhvdir. Siz də testə baxanda səhvinizi anlamırsınız. Sonra görürsünüz ki, səndə bu cümlədə sayılan təkdə olan isim var və mən qarşısında artikl olmamasını görməmişəm. Test məhz buna görə səhv olur. Və test hazırlayanda da bunu bildikləri üçün bu qayda ilə tez-tez uşaqları çaşdırırlar. Bilin ki, uşaqlar, əgər sayılan isim təkdədirsə, hökmən gözünüz onun artiklını axtarsın. Yəni, əgər sayılan təkdədirsə, artiklsız işlənə bilməz. Ən artiklı ilə hökmən işlənməlidir. Miqdar sayılarla işləndikdə də cəmlənirlər. Uşaqlar, miqdar sayı təbii ki, o deməkdir ki, siz artıq bunun miqdarını artırmış olursunuz onlardan istifadə eləyəndə. Məsələn, 2, 3, 4, biri var, bir dənə tutaq ki, stuldan söhbət gedir, biri var, 2, 3, 4, təbii ki, bu halda isim cəmlənməlidir. Çünki siz artıq onun sayını artırmış olursunuz. Məsələn, 2 girls, artıq 2 qızdan söhbət gedir və buna görə təbii ki, qız cəmlənməlidir. Yəni, 2 girl olsaydı əgər, bu yanlış olacaqdır. Çünki burada qarşısında miqdar sayı var, amma ismin özü cəmlənməyib. Ona görə belə ifadə yanlışdır. Əgər belə isimlərin, yəni sayılan isimlərin qarşısında kəmiyyət bildirən sözlər görsəniz, mütləq bu isimlər uşaqlar cəmlənməlidir. Məsələn, some, few, any, several, many, more, a lot of və s. Bunların hər birindən gələcək mövzularımızda danışacağıq. Əgər uşaqlar siz isimlərin qarşısında bu cür kəmiyyət bildirən sözlər görsəniz, bilin ki, mütləq isim cəmlənməlidir. Məsələn, few pieces, some friends. Görürsünüz ki, uşaqlar, baxın, hər biri cəmlənmişdir. Məsələn, əgər siz some friend desəniz, tamamilə yanlış olacaq. Çünki isim cəmlənməlidir. Sayılmayan isimləri isə uşaqlar cəmlənmirlər. Ən artiklı ilə işlənmirlər və bu isimlərin qarşısında miqdar sayıları işlənmir. Fikir verdinizsə, bu üçü də sayılan isimlərə aid idi. Yəni, üçü də sayılan isimlərdə olurdu, amma sayılmayan isimlərdə olmur. Yəni, üçü də zidlik bildirir. Məsələn, sayılan isimlər cəmlənə bilir, amma sayılmayan isimlər cəmlənmir. Sayılan isimlər ən artiklı ilə işlənə bilir, amma sayılmayan isimlər işlənə bilmir. Sayılan isimlərin qarşısında miqdar sayıları işlənə bilir, amma sayılmayan isimlər miqdar sayıları ilə işlənmirlər. Və uşaqlar, əgər sayılmayan isimlər cümlədə mübtəda olarsa, hökmən xəbəri təkdə olmalı. Bəs tək xəbərlər hansıdır? Is, was, has. Bir də uşaqlar, görsünüz, mən bura fail, üstəgəl s yazmışam. Ümumiyyətlə, bu üstəgəl işarəsində mənim mövzularımda tez-tez görəcəksiniz uşaqlar. Yəni, üstəgəl o deməkdir ki, məsələn, fail, üstəgəl s, fail, arxasınca ona bitişən s şəkilçisi. Yəni, mən şəkilçiləri üstəgəllə göstərmişəm ki, bilin ki, bu şəkilçini buna əlavə eləmişik. Yəni, özündə deyil və təbii ki, bunlar birləşik şəkildə yazılır. Məsələn, comes. Baxın, uşaqlar, come failidir. Gördüyünüz kimi ona s şəkilçisi əlavə olunub. Bu da faillərin, xəbərlərin təklik formasıdır, belə deyim. Yəni, əgər sayılmayan ismi xəbərindən söhbət gedirsə, uşaqlar, siz onu sonunda s şəkilçisi ilə görməlisiniz. Əgər s şəkilçisi olmasa, yanlışdır. Və yaxud da ki, is, was, has kimi tək xəbərlərdən istifadə edirsiniz. Məsələn, are olmaz, were olmaz, have olmaz. Çünki bunlar cəm xəbərlərdir. Bəs hansı isimlər sayılmır? Biz bayaqdan sayılmayan isimlərdən danışırdıq. İndi də görək, hansı isimlər sayılmır. Uşaqlar, maye halında olan isimlər sayılmır. Məsələn, su, süd, meyvə şirəsi, water, juice. Elm və fən adı bildirən isimlər sayılmır. Məsələn, history, lexicology, idman və oyun adları sayılmır. Məsələn, football, chess. Bəzi qida adları, food, butter, salt. Bir çox mücərrəd isimlər, law, help,
work. Bəzi təbiət hadisələri bildirən isimlər, rain, snow, fog. Uşaqlar, bu söz sizə çox tanış olmaya bilər. Bilin ki, bu sis, duman deməkdir. Material və metal adı bildirən isimlər, silk, gold, silver. Burada bir diqqət edinimiz var. Uşaqlar, biz bayaq dedik ki, mücərrəd isimlər sayılmır. Amma elə mücərrəd isimlər var ki, uşaqlar, onlar sayılırlar. Bunlar hansılardır? A problem, gördüyünüz kimi, bunların hər birinin də qabağında uşaqlar, an artikli var. Çünki yadınızda saxlayın, sayılan isimlər təkdədirsə, mütləq an artikli ilə işlənməlidir. A problem, an idea, a wish, a dream, an issue, a method və an impression. Bu problem deməkdir, bu idea deməkdir, elə məlumdur bu bizə. Wish, arzu deməkdir. Dream, yuxu deməkdir, issue, iş, məsələ deməkdir, bu, metod deməkdir və impression, təəssürat deməkdir uşaqlar. Bunlar sayılırlar. Yəni, uşaqlar, əksinə bunların qabağında an artikli olmasa yanlışdır. Bunlar sayılan isimlərin xüsusiyyətlərini göstərirlər. Mücərrəd olsalar belə sayılan isimlərdir. Bir də uşaqlar, bayaq dedik ki, təbiət hadisələri sayılmır, amma burada gördüyünüz təbiət hadisələri sayılır və gördüyünüz kimi yenə də hər birinin qabağında artiklı işlənib. Uşaqlar, bu külək sözü ki var, bu həm wind kimi, həm də wind kimi tələffüz olunur. Və külək deməkdir. A cloud, bulud deməkdir. A storm, fırtına deməkdir. A shower, leysan deməkdir. Və bu isimlər də sayılır və sayılan isimlərin xüsusiyyətinə malik olur. Uşaqlar, bəzi sözlər var ki, onlar ümumi anlayış bildirəndə sayılmırlar, amma tərkibindəkilər sayılır. Məsələn, money, pul deməkdir. O sayılmır, amma pul vahidləri, məsələn, 5 dollar sayılır. Və gördüyünüz kimi sayılan isim dedik ki, əgər qarşısında miqdar bildirən, yəni miqdar bildirən rəqəm varsa, məsələn 5 var və bu artıq cəmlənməlidir. Gördüyünüz kimi sonunda S cəmli şəkilçisi var. Və yaxud da ki, mebel, yəni furniture sayılmır, amma stul, məsələn chair və yaxud divan, sofa sayılır və gördüyünüz kimi hər birinin qarşısında artikl var, çünki təkdə işləniblər. İngilis dilində elə amonim sözlər var ki, uşaqlar, onlar bir mənada sayılırlar, amma digər mənada sayılmırlar. Yəni, uşaqlar, bu sözləri siz cümlədə tərcümə edəcəksiniz. Baxacaqsınız ki, bu hansı mənada işlənib. Məsələn, a hair tük mənasında işlənibsə sayılır və qarşısında mütləq artikl olmalıdır. Amma saç mənasında işlənibsə sayılmır. A work əsər mənasını verəndə sayılır, amma iş mənasını verəndə sayılmır. Yəni, uşaqlar, siz cümləni tərcümə edirsiniz. Baxırsınız ki, work burada əsər mənasında işlənib. Deməli, o sayılacaq. Sayılan isimlərin xüsusiyyətinə malik olacaq. Yox, görürsünüz ki, work burada iş mənasındadır. Onda bilirsiniz ki, bu sayılmır. Yəni, qarşısında artikl ola bilməz. Və yaxud a wood meşə mənasını verirsə sayılır, amma taxta mənasını verəndə sayılmır. An iron ütü mənasını verəndə sayılır, amma dəmir mənasını verəndə sayılmır. Yenə deyirəm, cümləni tərcümə edirsiniz. Əgər iron burada ütü mənasında işlənibsə, deməli sayılacaq. Yox, əgər cümlədə dəmir mənasında işlənibsə, sayılmayacaq. A glass stəkan mənasını verəndə sayılır, amma şüşə mənasını verəndə sayılmır. Həmçinin ingilis dilində oxşar mənalı sözlər var ki, onlardan biri sayılır, amma digər uşaqlar sayılmır. Yəni, bu o deməkdir ki, uşaqlar, iki dənə sözdür. Mənaları eynidir, amma sözlərdən biri sayılır, o biri sayılmır. Məsələn, journey və travel. Bu sözlərin hər ikisi sayılır, üzr istəyirəm, bu sözlərin hər ikisi səyahət mənasını verir. Amma journey sayılır və gördüyünüz kimi qarşısında artikl işlənib, travel isə sayılmır. Song və music hər ikisi mahnı mənasını verir. Amma song sayılır, artikl ilə işlənir, music isə sayılmır. View və scenery, uşaqlar, hər ikisi mənzərə mənasını verir. A view sayılır. Amma scenery sayılmır. Tip və advice hər ikisi məsləhət mənasını verir. Tip sayılır, gördüyünüz kimi artikl ilə işlənib, advice isə sayılmır.
Sayıla bilməyən isimlərin müəyyən bir hissəsindən danışarkən onları ölçü vahidləri ilə göstəririk. Və uşaqlar bu halda onları sayılan isimlər kimi yaza bilərik. Yəni, məsələn, su sayılmır, doğrudurmu? Amma uşaqlar, siz əgər bir vedrə sudan söhbət aparırsınızsa, artıq onu sayılan isim şəklində, yəni artikli ilə işlədə bilərsiniz. A slice of cake. Burada siz uşaqlar artıq tortdan deyil də bir dilim tortdan danışmış olursunuz. A bar of chocolate. Bir plitka şokoladdan danışmış olursunuz və gördünüz ki, uşaqlar hər birinin qarşısında artikli var. A bottle of milk. Siz artıq burada bir butulka süddən danışmış olursunuz. A box of chocolate. Burada siz uşaqlar bir qutu şokoladdan danışmış olursunuz. Yəni, hər bir sayılmayan ismin müəyyən bir hissəsindən danışırıq. Ona görə də uşaqlar onları ölçü vahidlərlə göstərə bilirik. A tube of toothpaste. Artıq siz bir qab diş pastasından danışmış olursunuz. A glass of water. Bir stəkan su. A sheet of paper. Bir parça kağız. Bir, belə deyək də, vərək, bir səhifə kağızmış kimi. A bucket of water, bir vedrə su. A loaf of bread, bir kömbə çörək. A bowl of rice. A bowl of rice, uşaqlar, bir kasa düyü deməkdir. A lump of sugar, bir parça qənd. A pinch of salt, bir çimdik duz. A jar of honey, bir banka bal. A sack of flour, bir kisə un. Və a bunch of bananas bir salxım banan deməkdir. Bu birləşmələr cəmlənə də bilər uşaqlar. Bu zaman xəbərimiz of-dan əvvəlki sözlə uzlaşır. Əgər of-dan əvvəlki hissə təkdədirsə, xəbər də təkdə olacaq. Əgər cəmdədirsə, xəbər də cəmdə olacaq. Yəni, necə? Məsələn, two slices of cake are on the table. Baxın, uşaqlar, ofdan qabağa baxırıq. Ofdan qabaqki hissəmiz cəmdədir, gördüyünüz kimi. Demək, bizim xəbərimiz nə olacaq? Are. Yəni, uşaqlar, burada are əvəzinə is olarsa tamamilə yanlışdır. Çünki is tək xəbərdir və cəm isimlərlə işlənə bilmir. Yəni, bu necə olacaq uşaqlar? Sizdə are-ın yerinə nöqtələr qoyacaqlar və bunu sizin tapmanızı istəyəcəklər və siz də of-dan qabağa baxacaqsınız. Görəcəksiniz ki, of-un qabağında slice, yəni bu cəmdə olan isimdir, belə deyək və ona görə də bizim xəbərimiz cəmdə olmalıdır. Və yaxud digər nümunəmizə baxaq. A piece of information was given to you. Baxın uşaqlar, yenə də ofdan qabağa baxırsınız. Görürsünüz ki, bu hissə təkdədir və təbii ki, ona görə artikli ilə işlənib. Demək ki, bizim xəbərimiz was olmalıdır. Əgər burada were olsaydı, tamamilə yanlış olardı. Çünki were cəm isimlərlə işlənə bilir və cəm xəbərdir. Yenə də burada was-un yerinə nöqtələr olacaq və siz of-dan qabaqki sözə baxıb xəbərinizi seçəcəksiniz uşaqlar. Keçək tək və cəm isimlərə. İngilis dilində əksər isimlərin cəm forması isimlərin sonuna s və ya yes şəkilçisi artırmaqla yaranır. Məsələn, a class, classes, a fox, foxes, a bus, buses. Gördüyünüz kimi uşaqlar hər birinin sonuna ya yes əlavə eləyib cəmini yaratdıq ya da s əlavə eləyib cəmini yaradırsınız. Belə bir qaydalarımız var uşaqlar. Əgər sözün sonu side üstəgəl y, biraz öncə də üstəgəl işarəsində danışanda dedim ki, uşaqlar bu o deməkdir ki, yəni bu bütövlükdə bir sözdür. Məsələn, baxın, boy. Yəni mən burada demək istəmişəm ki, side üstəgəl y, o üstəgəl y. Yəni bu şəkildə bir birləşimi göstərmək üçün üstəgəldən istifadə eləmişəm. Əgər saitdən sonra y hərfi gəlibsə, uşaqlar cəmlənəndə biz o sözün sonuna s artırırıq. Məsələn, a boy, boys. Gördüyünüz kimi sonuna sadəcə s əlavə eləmişik. Çünki saitdən sonra y gəlib sözümüzdə, o-dan sonra y gəlib. Əgər sözün sonu samit üstəgəl y ilə bitərsə, yəni sözün sonunda samitdən sonra y hərfi gəlibsə, uşaqlar, cəmlənəndə y dəyişib i olur. Mən bunları hərfi oxuyuram sizin üçün. Və sonuna yes
artırılır. Məsələn, a baby, babies. Baxın uşaqlar, gördüyünüz kimi sözün sonunda samit üstəgəl y var. Yəni b hərfindən sonra y hərfi gəlib. Deməli bu cəmlənəndə necə olacaq? Y hərfi düşəcək, i yazacağıq yerinə və cəmlənəndə də sonuna es artıracağıq. Babies. Əgər sözün sonu sait üstəgəl o ilə bitərsə, yəni uşaqlar, saitdən sonra o hərfi gəlibsə, baxın bu şəkildə, onda cəmlənəndə sonuna s artırırıq. Video, videos, baxın görürsünüz kimi sonuna s əlavə eləmişik. Əgər sözün sonu samit üstəgəl o ilə bitərsə, yəni uşaqlar, sözün sonunda samitdən sonra, baxın, samitdən sonra t, o hərfi gəlibsə, onda cəmlənəndə sonuna yes artırılır. Uşaqlar görürsünüz kimi burada cəmlənəndə sonuna yes şəkilçisini əlavə etmişik. Burada belə bir istisnamız var uşaqlar. Bu isimlər həmişə belə cəmlənirlər. Yəni artıq siz burada saitdən mi sonra o gəlib, samitdən mi sonra o gəlib ona fikir vermirsiniz. Bu isimlərin cəm versiyaları həmişə belə olacaq. A kilo, kilos, a photo, photos, a zero, zeros, piano, pianos, solo, solos. Gördüyünüz kimi, hər birinin cəm versiyası sadəcə mənim işarələdiyim kimi olacaq. Uşaqlar, əgər sözün sonu hərfi oxuyaq yenə də, f hərfi və yaxud da ki, f ilə bitibsə, cəmlənərkən sonundakı o f və f çevrilib v olur və sonuna es artırılır. Məsələn, nümunəmizə baxaq. Knife və knives. Gördüyünüz kimi uşaqlar, bunun sonu F ilə bitib və o F dəyişib nə olub? V hərfi olub və sondan nə əlavə eləmişik? Yes, əlavə eləmişik. Bıçaq, bıçaqlar. Burada belə bir istisnamız da var uşaqlar. Bu isimlər cəmlənərkən sadəcə S artırılır. Yəni, yenə deyirəm, artıq siz burada da sonu F ilə mi bitib, F ilə mi bitib ona fikir vermirsiniz. Bu isimlər cəmlənəndə sadəcə sonuna S artırmalısınız. Roof, roofs. Proof, proofs. Chief, chiefs. Giraffe, giraffes. Save, saves. Sonu 2 F ilə bitən isimlər cəmlənərkən sonuna S artırılır uşaqlar. A cliff, cliffs. Gördüyünüz kimi sonu 2 F ilə bitib və cəmlənəndə onun sonuna S artırmışıq. Qaya, qayalar. Elə isimlər də var ki, uşaqlar, onun cəmi iki cür düzəlir. Yəni, iki versiyada düzə bilər. Baxın, bir dənə sözdür və cəmini iki şəkildə düzəldə bilirik. Bu hansılardır? Şərf və cırtdan sözüdür. Məsələn, a scarf. Diğer nümunəmiz scarves və scarves. Gördüyünüz kimi, həm bunu scarves kimi cəmləyə bilirik. Həm də bunu scarves kimi cəmləyə bilərik. Və yaxud da ki, dwarf sözü cırtdan. Bunu həm uşaqlar biz dwarves kimi də cəmləyə bilərik. Və yaxud da ki, dwarves kimi də cəmləyə bilərik. Hər ikisi də düzdür yəni. İngilis dilində bəzi sözlər cəmlənərkən uşaqlar kökdən dəyişirlər. Yəni, sonuna şəkilçi qəbul etmirlər, kökündən dəyişirlər. A man, man. A woman, woman. Food, feet, goose, geese, tooth, teeth, mouse, mice, louse, lice. Bu sözlər cəmlənəndə kökündən dəyişən sözlərdir. Bu iki isim isə cəmlənərkən sonuna n artırılır. Bunlar hansılardır? A child, children, an ox, oxen. Bu sözlər gördüyünüz kimi uşaqlar cəmlənəndə sonuna n şəkilçisi qəbul edir. Bu isimlər təkdə də, cəmdə də eyni cür yazılırlar. Bu nə deməkdir uşaqlar? Yəni, bunlarda sadəcə bir yazılış var və həm təkliyi bildirir, həm cəmliyi bildirir. Yəni, siz bu isimlərin cəm formasını düzəltmək üçün sonuna hansısa bir şəkilçi falan əlavə eləmirsiniz. Bu sözlər hansılardır uşaqlar? Sheep, yəni qoyun, fish, balıq, swine, donuz, deer, maral, grouse, kəklik və salmon, qızıl balıq deməkdir. Bunların tək forması da bu cür yazılır, cəm forması da bu cür yazılır.
A, B və C-də, yəni uşaqlar bizim yuxarıda danışdığımız A, B və C hansı ki cəmlənəndə kökündən dəyişənlər, cəmlənəndə sonuna N artırılanlar və həm cəmi, həm də təki eyni cür yazılanlar ki var, bu isimlərin heç birini cəmlənərkən sonuna S və ya ES artırılmır. Uşaqlar, siz öyrənəndə bunu çox sadə bir qayda kimi öyrənirsiniz. Fikirləşirsiniz ki, təbii ki, kökündən dəyişir demək əlavə eləməyəcəm və yaxud onun kökünə EN artırırıq deməli S və ya ES şəkildə əlavə eləməyəcəm. Amma niyəsə testlərdə unudulur yəni. Niyəsə yenə də bu isimlərin sonunda cəmlənəndə bir şəkilçi görürük və onu qəribə şəkildə düz kimi götürürük. Yəni, bilin ki, uşaqlar, bu A, B və C-də olan hər hansısa bir ismi gördünüzsə, onun sonunda cəmlənəndə şəkilçi görməməlisiniz. Bu isimlərin sonundakı S hərfi sizi çaşdırmasın uşaqlar. Niyə deyirəm? Yəni, məsələn, sözün sonunda S şəkilçisini görürsünüz və fikirləşirsiniz ki, bunun qarşısında Ə artiklı ola bilməz. Amma xeyr, uşaqlar, buradakı S şəkilçisi həmin sözün özünə daxil olan S şəkilçisidir. Miss, məsələn, elə cəm versiyasını düzəltmək üçün də sadəcə qarşısındakı Ə artiklını atırıq. Qarşısında Ə artiklı olan da vasitə deməkdir, təkdədir. Miss isə vasitələr deməkdir və yaxud da ki, species gördüyünüz kimi növ deməkdir, təkdədir, species növlər deməkdir və yaxud da ki, series seriya deməkdir, series seriyalar deməkdir. Buradaki bu sözün özündəki S şəkilçisi sizi çaşdırmasın. Bunların cəm versiyasını düzəltmək üçün sadəcə qarşısındakı Ə artiklı atılır. Bu isimlər isə uşaqlar sadəcə cəm formada olurlar və xəbəri də daim cəmdə olmalıdır. Burada gördüyünüz uşaqlar isimlərin heç birinin xəbər təkdə ola bilməz. Yəni bunlardan sonra is, was, has gələ bilməz çünki onlar tək xəbərlərdir. Bu isimlər sadəcə cəm formada olan isimlərdir. Necə ki uşaqlar bizdə toplu isimlər var, məsələn əhali. Burada biz deyirik, bu sadəcə cəm formada olur. Bunlar da yəni o deməkdir. People, əhali deməkdir. Polis, yəqin ki, mənası artıq məlumdur. Cattle, malqara deməkdir. Poultry, ev quşları deməkdir. Gentry, zadəganlar deməkdir. Closes, geyim deməkdir. Stairs, pləkənlər deməkdir. Riches, var dövlət deməkdir. Goods, əmtə deməkdir. Və wages, maaş deməkdir. Hər zaman cəm isimlərdir. Məsələn, the police are here. Uşaqlar, gördüyünüz kimi xəbəri cəmdədir, yəni are. Əgər burada tək xəbər olsaydı, yəni is olsaydı və ya was olsaydı, tamamilə yanlış olardı. Bu sadəcə polisə aid deyil, burada olan bütün isimlərə aiddir. Bir də uşaqlar, bizim iki hissəli adlandırdığımız isimlər var. Məsələn, gözünüzün qarşısında canlanması üçün nümunə göstərim. Məsələn, qayçı iki hissəlidir. Bu isimlər də həmişə cəmdədirlər və bu isimlərin də tək forması yoxdur. Və təbii ki, cəm isimlər olduğuna görə də uşaqlar xəbərləri də həmişə cəmdə olacaq. Bəs bunlar hansı isimlərdir uşaqlar? Məsələn, baxın, trousers, şalvar deməkdir. Gördüyünüz kimi uşaqlar iki hissəlidir. Və yaxud da ki, scissors, qayçı deməkdir. Glasses, eynək deməkdir. Spectacles, eynək deməkdir. Tongs, kəlbətin deməkdir. Jeans, məlum məsələ. Scales, tərəzi deməkdir. Tights, yəni tight elə. Shorts, shorty. Daha sonra pants var, şalvar deməkdir, socks var, corab deməkdir, shoes, ayaqqabı, gloves, əlcəklər deməkdir, mittens, əlcəklər deməkdir, tək barmaq əlcəklərdir, amma onlar, earrings, sırğalar deməkdir və headphones, qulaqcıq deməkdir. Bunların hər biri cəm isimlərdir uşaqlar, yəni iki hissəli isimlər cəm isimlərdir, xəbərlərdə həmişə cəmdə olmalıdır. Və uşaqlar, bunlar cəmdə olduğuna görə onları həmişə əvəz eləyəndə biz they-dən istifadə eləyəcəyik. Bu əvəz eləmək nə deməkdir? Məsələn, uşaqlar, nümunəmizə baxaq. I need the scissors. Where are they? Baxın uşaqlar, gördünüz ki, biz bunları əvəz eləyəndə they-dən, yəni mənim ehtiyacım var. Baxın, qayçıya, scissors və gördüyünüz kimi uşaqlar ikinci hissədə onlar hardadır deyəndə onlar kimi mən they-dən istifadə elədim. Çünki o söz cəmdədir və uşaqlar biz onları
əvəz eləyəndə they-dən istifadə eləməliyik. Bu da test şəklində necə olur? Yəni uşaqlar, burada sizə məsələn scissors burada bunu yazır və ikinci cümlədə, yəni sual cümləsində onun yerinə nöqtələr qoyur. Və deyir ki, sən müəyyən elə görün mən bu qayçını əvəz eləmək üçün nədən istifadə eləməliyəm? Variantda da doğru cavab kimi they verilir və siz onu götürürsüz. Yəni, bu yuxarıda yazılan uşaqlar iki hissəli isimləri əvəz eləmək üçün siz həmişə they sözündən istifadə edəcəksiniz. Burada belə bir ulduzlu qeydimiz var uşaqlar. Socks, stockings, shoes, earrings, gloves kimi iki hissəli isimlərin bir tayından əgər söhbət gedərsə uşaqlar təkdə də işlənir. Məsələn, take off your left socks. Sol corabını çıxart. Yəni, bir hissəsindən söhbət gedəndə, bir tayından söhbət gedəndə təkdə də işlənə bilər bizim buradakı iki hissəli isimlərimiz. İngilis dilində uşaqlar kollektiv isimlər də var. Kollektiv isimlər yəqin ki, öz dilimizdən də bizə tanışdır. Bəs bunlar hansılardır uşaqlar? Family, ailə deməkdir, kollektiv isimdir. Army, ordu deməkdir, kollektiv isimdir. Staff, heyət deməkdir, kollektiv isimdir. Və government, hökumət deməkdir, kollektiv isimdir. Bunlar da uşaqlar, özünə məxsus belə bir qaydası var ki, əgər bu isimlər bir hərəkət icra edirsə, onda xəbər cəmdə olur. Yox, əgər ümumi məfhum kimi göstərilirsə, onda xəbər təkdə olur. Bu nə deməkdir? Məsələn, birinci cümləmizə baxın uşaqlar. Deyir ki, my family were having dinner when I entered. Baxın uşaqlar, burada bir hərəkət var. Yəni, mənim ailəm hərəkət eləyir, yemək yeyirdi mən daxil olanda. Onlar hərəkət elədiyi üçün uşaqlar, yəni ailə üzvləri yemək yediyi, başqa sözlə hərəkət etdiyi üçün xəbərimizi cəmdə vermişik, yəni were yazmışıq. Əgər burada were əvəzinə was olsaydı uşaqlar tamamilə yanlış olacaqdı. Amma bir də ikinci nümunəmizə baxın. My family consists of 5 members. Baxın uşaqlar, burada xəbərimizi biz təkdə işlətmişik. Mən sizə dedim ki, xəbərin təki necə olur? Sonuna S şəkilçisi əlavə olunur. Əksinə, bu da cəmdə olsaydı yanlış olacaqdı uşaqlar. Yəni, məsələn, yenə izah eləmək üçün deyirəm. Siz ailənizdən danışanda tutaq ki, ailə yemək yeyirmiş, yəni ailə hərəkət eləyirmişsə, onda siz cümlənin xəbərini cəmdə qoyacaqsınız. Yox, əgər siz ailənizdən sadəcə deyir ki, mənim ailəm 5 nəfərdən ibarətdir. Bu şəkildə sadəcə ümumi məfhum kimi ailənizdən danışırsınız, məsələn, 5 nəfərdən ibarətdir kimi. Onda artıq cümlənin xəbəri təkdə işlənəcək. Və uşaqlar, bu burada aid olan hər bir kollektiv ismə aiddir. Yenə də deyirəm, xəbər varsa, yəni hərəkət varsa, onda cəmdə olur. Hərəkət yoxdursa, onda təkdə olur. Keçək qeydimizə. Uşaqlar, burada bizim belə bir qeydimiz var. Yadınızda saxlayın ki, əgər people cəmaat anlamındadırsa, onda cəmliyi bildirir. Təbii ki, xəbəri cəmdə olur. Sonuna s artırılmır. Amma uşaqlar, ola bilər ki, siz people-ın sonunda s görəsiniz. Yadda saxlayın ki, əgər people qəblə mənasındadırsa, onda sonuna s artırılır. Təbii ki, yenə də xəbər cəmdə olur. Amma cəmlənəndə sonuna s artırılır. Bir də uşaqlar, burada ikinci bir qeydimiz var. Policeman, policewoman, police officer təkliyi bildirir. Yəni, siz burada bu polis sözünü görüb çaşmayın. Bunlar təkliyi bildirirlər, çünki ikinci hissələrində təklik var. Ona görə də bunların xəbərləri uşaqlar təkdə olur, yəni is, was, has ola bilər. Təkcə polis ayrılıqda polis görmüşsünüzsə, o həmişə cəmsimdir və xəbəri həmişə cəmdə olur. Amma siz artıq burada görürsünüz ki, policeman bu şəkildə onları yəni tək bir nəfərdən artıq söhbət aparırsınız. Ona görə də onun xəbəri təkdə olur. Mürəkkəb isimlər necə cəmlənir? Uşaqlar, keçək mürəkkəb isimlərimizin cəmlənməsinə. Bilirsiniz ki, mürəkkəb isimlər müxtəlif formullarla yarana bilər. Məsələn, sözünün vasitəsilə düzələ bilər, defislə yazıla bilər, ayrı və bitişik yazılan mürəkkəb isimlər var və uşaqların bunların cəmlənməsi fərqli cürdür. Məsələn, ilk öncə baxaq qaynana sözümüzə, mother-in-law. Baxın uşaqlar, görürsünüz ki, burada ilk sözün sonuna S şəkilçisi qəbul edir. Yəni, sözünün vasitəsilə düzələn mürəkkəb isimləri cəmləyəndə birinci sözün sonuna S şəkilçisini, yəni cəmli şəkilçisini əlavə eləmişik.
Var tərkibində isim, sözönü, isim, sifət olan mürəkkəb isimlər. Məsələn, tamaşaçı nümunəmizdə uşaqlar gördüyünüz kimi, Lekron. Baxın uşaqlar, burada gördüyünüz kimi birinci sözün sonuna biz S şəkilçisi əlavə eləmişik. Var defsli işlənən və uşaqlar sözlərdən hər biri mənasını itirən mürəkkəb isimlər. Məsələn, karusel nümunəmizdə olduğu kimi merry-go-round. Gördüyünüz kimi uşaqlar, burada biz sözün, yəni ən axırıncı sözün sonuna S şəkilçisini, yəni cəmli şəkilçisini əlavə eləmişik. Ayrı və bitişik yazılan mürəkkəb isimlər də cəmlənəndə sözün sonuna cəmli şəkilçisini əlavə eləyirik. Məsələn, schoolyard və schoolyards. Gördüyünüz kimi sözün sonuna cəmli şəkilçisi əlavə olundu. Və yaxud da ki, letterbox və ya letterboxes. Gördüyünüz kimi uşaqlar, sözün sonuna yes şəkilçisi əlavə edilib. Defislə yazılan sözönüsüz və hər iki tərəfə öz mənasını saxlayan mürəkkəb isimlər. Uşaqlar, bu hər iki tərəfə öz mənasını saxlayan o deməkdir ki, yəni məsələn bu apple, alma, tree, ağac hər ikisi də ayrı aralıqda bir mənaya malikdir. An apple tree, apple trees. Gördüyünüz kimi uşaqlar, bu da sonuna cəmli şəkilçisi qəbul eləyib. Və tərkibində isim olmayan mürəkkəb isimlər go between, go betweens. Gördüyünüz kimi uşaqlar, bu da sonuna S şəkilçisi əlavə edib. Ümumiyyətlə uşaqlar, gördüyünüz kimi bayaqdan danışdığımız mürəkkəb isimlərdə biz ilk ikisində birinci sözə S şəkilçisi qəbul elədi. Qalan hər bir mürəkkəb isimlər cəmlənəndə sonuna şəkilçi qəbul elədi. Və uşaqlar, man və woman sözləri birinci gələn mürəkkəb isimlərdə, yəni əgər bunlar birinci gəlirsə, onda uşaqlar, iki sözün ikisi də cəmlənəcək. Məsələn, baxın, man və ya woman driver və gördüyünüz kimi həm bizim ilk sözümüz cəmlənib, həm də ikinci sözümüz, yəni drivers, bu da cəmlənir. Amma əgər uşaqlar bu söz ikinci gələrsə, məsələn, sportsman, policewoman, gördünüz ki, uşaqlar burada sadəcə ikinci hissə cəmlənib. Yəni, bunların gəlmə yerindən asılı olaraq dəyişir. Əgər bu söz, bu sözlər, yəni qadın və kişi birinci gəlirsə, onda hər ikisi cəmlənəcək. Yox, əgər bunlar ikinci yerdə gəlibsə və gördüyünüz kimi bitişikdə yazılıb, onda sadəcə həmin sözün özü cəmlənəcək. Məsələn, a sportsman, sportsman, a policewoman, policewoman. Bu şəkildə olacaq. Və uşaqlar, son olaraq bizim belə bir qeydimiz var. Yadda saxlayın ki, uşaqlar, German, Norman və Roman kimi isimlər sadə isimlərdir. Ona görə də uşaqlar, bu isimlər cəmlənəndə sonuna S artırılır. Yəni, Germans, Normans və Romans kimi cəmlənirlər. Gördüyünüz kimi, hər birinin sonuna S artırılır. Yəni, uşaqlar, baxın, bu kimi yazılışlar tamamilə yanlışdır. Bunlar bu şəkildə cəmlənmirlər. Yəni, gördüyünüz kimi, mən burada bu, dedim ki, ikinci hissədə gələndə bu sözün özü cəmlənir. Yəni, bu şəkildə olan versiya ilə qarşılaşdırmayın. Bu, milliyyət bildirən sözlər ki var, bunlar sadə sözlərdir. Sadə sözlər də cəmlənəndə dedi ki, sonuna şəkilçi əlavə olunur, yəni sonuna S əlavə eləmişik. Bu kimi yazılışlar tamamilə yanlışdır.